Xoş gördük, hörmətli tamaşaçılar. Brain Ringə baxırsınız, İctimai Televiziyanın efirində aprel ayının 3-cü seçim oyunudur. Bizimlə olduğuna və verdiyi dəstəyə görə Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə minnətdarıq. Verilişimizin baş sponsoruna da böyük təşəkkürlər. Bu dəfə də baş sponsorumuz Nardır. Maliyyə sponsorumuz Kapital Bank. Müstəqil hakimlərimiz, baş sponsorumuz olanlardan İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin əməkdaşı Rita Ömərova və Kapital Bankın mətbuat katibi Pərviz Sədrəddinov. DJ pultu arxasında Maxim DJ Maxim. Dəstək qrupumuz Flash qrupu üçün alqışlarınız. Həmçinin xüsusi alqışlar Nar kubuk üçün. Nar tərəfindən təsis edilmiş bu kubukun sahibi Mart, Aprel, May və İyun aylarının çempionlarının mübarizə aparacağı mövsümün sonuncu verilişindən sonra biləcək kubuk kimindir? Kubukun sahibi eyni zamanda Nardan xüsusi hədiyyə. Hesabında 3000 manat olan bu plastik kartı qazanacaq və komanda üzvləri arasında böləcəklər. Bu mövsümün sonuna dək ayın finallarında ötən ayın çempionu və favoritlər liqasının 300-ü oynayır. Misal üçün, aprel ayının finalı bugün baş tutsaydı, orada Milli Aviasiya Akademiyası oynayacaqdı. Ötən həftə favoritlər liqasına yüksələn Şəki komandası və öz yerini orada hələ də saxlayan Gəncə. Ötən ayın çempionu isə Nardı, Mart ayının çempionlarını salamlayaq. Bugün biz 7 döyüş keçirəcəyik. Nəyə görə? Ona görə ki, hər həftə ölkəmizin 4 bir tərəfindən, 17 bölgədən, 11 universitetdən 34 komanda gəlir ki, yarışsın, amma çağırılmır. Elə komandalar var ki, onlar hələ oynamayır. Biri elə xızı, xızı komandası, elə indi sizi yaşıl masa arxasına dəvət edirəm. Nurəli Əliyev, Məhəbbət Əmənov, Elmin Heydərov, Ümman Rüstəmli, Vüqar Hüseyni və komandan kapitanı Xanbaba Əzimov yaşıl masa arxasını yer alırlar. Kim xızı komandasına qarşı oynamaq istəyir? Bridge, Azərbaycan Dövlət Neft Sənaye Universiteti, Sabirabad komandası. Siz də oynamamışsınız axı. Niyə susursunuz? Gəlin qırmızı masa arxasına. Sabirabad komandası bu tərkibdə oynayacaq. Talih Muradov, Əhməd Əliyev, Eyvaz Usumov, Seyid Həşim Həşimli, Səmral Qasımov və komandan kapitanı Əli Rıza Əhmədov. Komandalar böyük təşəkkürünü Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə çatdırırlar. Onların Bakıya hər həftə gəlişi, oyunlarda iştirakı məhz Gənclər və İdman Nazirliyi tərəfindən təşkil olunur. Buna görə böyük minnətdarlıq. Bu döyüş 3 xala qədər davam edəcək və sonuncu 7-ci döyüşün qalibi Favoritlər Liqasından bir komandanı çağırmaq imkanı əldə edəcək. Sabirabad yoxsa qızı sonuncu 5-ci döyüşdə bilinəcək. İstiliyin vaxtı ilə necə dəyərli olduğunu vurgulayan hansı ifadə bugünümüzdə də xalq dilində istifadə olunur? Vaxt. Yox, yox. Buyurun, xızı komandası. Məhəbbət suala cavab verməyə çalışacaq. Buyursun. Olsun, dəmir istisi deyərlər. Xeyr. Yox, elə deyil. Sabirabad düşünür. Başqa, sözlə bağlı, istiyyə bağlı bir şey deməliyəm. İstiyyə olsun, tüstə olsun, nəsə belə bir şey deyim. Yox, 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 yox. Başqa, başqa, başqa. İstiliyinlə bağlı. İstiliyinlə bağlı nə ola bilər? Deyim, datalar sözü, istiliyinlə. İstiliyim, tüstü, istiyyə, talihinlə. İntiqam soğuqluqda o çıxılır. Təkərlə talih desin. Buyurun, Əli Rıza. Zəhmət olmasa talih üçün təkrarlayardızdan sonra. İstiliyin vaxtı ilə necə dəyərli olduğunu vurgulayan hansı ifadə bugünümüzdə də xalq dilində istifadə olunur? Əslində versiya yoxdur. Olsun, intiqam soyuq ilə yeməkdir. Yo, bu xalq deyimidir. Siz dediyiniz sizə səhv eləməlisə Mario Puzo'nun işlətdiyi kəlmədir. O ifadəyə gəlincə isə od qiymətinə deyirlər, ha? Od qiymətinə. Növbəti sual, 2 xal dəyərində. Sankt-Peterburqda Venesiyadan 3 dəfə çox körpü var. Buna görə də bəzi yerli sakinlər Sankt-Peterburqu Şimal Venesiyası adlandırmaqdan imtina edirlər. Onlar Venesiyanı zarafatca necə çağırırlar? Vaxt. Xızı komandası ilk saniyə. Bu dəfə kim cavab verəcək? Elmir müəllim suala cavab verməyə çalışacaq. Doğru cavab versə 2 xal qazanırsınız. Venesiyanı bəlkə Cənub Sankt-Peterburq adlandırırlar. 2-0, xızı komandası hesabda irəli çıxır. İndi onlara cəmi bir suala cavab vermək lazımdır ki, bu döyüşdə qalib olsunlar. Yerli əfsanəyə görə tanrı xalqlar arasında torpaqları bölüşdürəndə
Bu xalq sonuncu gəlir. Gecikmə səbəbi kimi üzüm əkdiklərini, ondan çaxır çəkib səmalara himn oxuduqlarını bildirirlər. Söhbət hansı xalqdan gedir? Vaxt. Sabirabad komandası? Eyvaz. Bəlkə İspaniya. Yox, yanılırsınız. Qalan 19 saniyə hızı üçün. Siz isə komanda itirir. Üzüm çaxırla hara məşhurdur? Nə bilim, üzüm çaxırdı. Yox, üzüm nə çaxır gedir? Çaxır qaraçılar da elə. Yox, heç bir deyil. Fransa, İtalyanlar deyəcəm. İtaliyada Fransadır. Bir də Fransadır. İtaliyada. Vur, vur. Xan babam. Nurəli suala cavab verməyə çalışırdı. Bizim fikrimizdə bu İtaliyadır. Yox, İtaliyada, İspaniyada bu haqqında danışdığım dövlətlə müqayisədə ərazinə görə daha böyüdür. Söhbət elə bir ölkədən gedir ki, onlar axırıncı gəliblər də torpaq paylayanda, onlara ən az düşüb. Gürcüstan! Daha bir çaxır ölkəsi. Məhəbbət. Məhəbbət. Siz axı cavab verməliydiniz. Növbət sual 2 xal dəyərində. Futbolçumuz Igor Panomaryov kariyerasında ən böyük uğuru 1988-ci ildə əldə edib. Hansı şəhərdə? Vaxt. Xızı komandası? Elmir suala cavab verməyə çalışacaq. Doğru cavab verərsə döyüşün qalibisiz. Səhv eləmirəmsə Igor Panomaryov 88-ci ildə Seulda keçirilən Olimpiya çempionu olmuşdu. Bu oyunu siz etdiniz. Bu döyüşün qalibi siz oldunuz, Xızı komandası. Daha bir döyüş lazımdır. Onları daha bir dəfə sınağa çəkəcəyik. Ona görə də soruşmaq istəyirəm. Ringə kim çıxmaq istəyir? Mingəçevir, Quba, Bakı Mühəndisliyi Universiteti, Ağcabədi, Kapital Bank, Bərdə, Zərdab, Sabah komandası, Balakən, Ada Universiteti, Azərbaycan, İntiqtal klublar. Bir dəqiqə, Diyanın. Mingəçevir oynamayıb. Gəlin, qırmızı masa arxasına. Mingəçevir komandası dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edir. Komandaya gəlincə Fərid Şahmarlı, Nizami Xudatov, Nazim Nəbiyev, Əsəmi Əsədullayev, Emil Rəcəbov və komanda qatanı Vüsal Mahmudov yerlərini qırmızı masa arxasında aldılar. Bu döyüşdə 3 sualda ola bilər, 5 sualda ola bilər. Amma burada bir vacib məqam var ki, nəticədə 3 xala kim birinci yetişərsə həmin komanda döyüşün qalibidir. İngilis yazıcısı Mari Carelli yazır ki, bunu heç vaxt etməyəcəm. Çünki onsuz da evimdə hər sabah hürən itim, hər gün söyüş söyən tutuquşum və hər gecə evə gələn pişiyim var. Bəs Carelli nəyi etməyəcəyindən danışır? Vaxt. Xızı? Nurəli cavab verməyə çalışacaq. Bizim fikrimizdə bu evlənməyəcək mənasındadır. Heç vaxt ailə qurmayacağını deyir. 1-0. Yazıcı onsuz da bu üç heyvanın əri əvəz etdiyini hesab edirdi. Xan baba, siz necə düşünürsünüz? Yazıcının mövqeyi ilə nə dərəcədə razısınız? Yoxsa siz suala qulaq asmışsınız, əsas oyunçular qulaq asın? Razı olmuşam. Yəni... Aha, evlənmişsiniz? Bəli. Onda siz razı olmamışsınız, sizinlə razı olublar, mən belə deyərdim. Növbəti sual bir xal dəyərində. Rejissor Bernardo Bertolucci xatırlayırdı ki, cavanlığında Jean-Louis Godard'ın filmlərinə baxmağı çox sevərdi. Nəyə görə ilk intervyusundan, üzr istəyirəm, müsahibəsindən sonra İtalyan ictimaiyyəti ona nifrət etməyə başlamışdı. Bax. Buyurun, kim? Cavabı kim verir? Məhəbbət. Adında Jean olduğuna görə, məncə bəlkə bu fransız dilində danışırdı həmin şəxs. Yəni, bəlkə də. Düşünə bilərsiniz ki, məhəbbət elə bu qədərmiş, sən demə məhəbbət elə bu qədərmiş. 2-0, doğrudur. Bertolucci hər şeydə fransız rejissorlarına oxşamaq istəyirdi. Növbəti sual, yenə bir xal dəyərində. Xızı komandasını ikinci qələbədən bir sual ayırır və bu sual belədir. 1896-cı ildə yaradılmış Pate qardaşları şirkətinin emblemində xoruz təsvir edilmiş, sloganda isə belə yazılmışdı. Mən aydın və yüksək oxuyuram. Bu şirkət nəyin ilk istehsalçısı idi? Bax, Falstart. Xızı komandası düyməsi xanı itirir. Qalan vaxt Mingəçevirindir.
Başka mı? Başka ne? Patifonu ne değil mi başka? Başka ne değil mi? Patifonu ne var? İyiyim saniye patifon diye. Buyurun. Mingeç'e bir komandası. Özüm cevap vereceğim. Onlar patifonu tapmıştılar da bile diyeyim. Tahtara eylemiştim. İhtira eylemiştiler. 2-1 düzdü. Amerika'da geniş yayılmakta olan gramofondan sonra Fransız Charles ve Emil Pate kardeşleri de müeyyen değişiklikler ederek öz patifonlarını istehsal etmeye başladılar. Məhz bu sebeple Mingeç Evir komandası ihtira etmişdiler, fikirləşmişdilerin arasında kalmıştı. Daha bir sual vereceğim. Eğer cevap verebilseniz Mingeç Evir komandası hesabı beraberleştirmiş olacak. Yok hızı komandası cevap verirse bu defa yine döyüşün galibi onlar olacak. Ama dəqiqlikle deyin. 10-11. Əsrlərdə yaşamış Roma papası 2. Silvestr dünyanın sonunun hansı ildə baş verəcəyini iddia edirdi? Vaxt. Kızı. Ümman cavab verəcək. 2012. Xeyr. Biz sizi itiririk ilk saniyədə. Səhv cavab min geçə verir düşünün. 11-ci əsrlərdir. Dəqiqliklə, ora girin, dəqiqliklə. 450 Konstantinopolun fəthi. Konstantinopolun. O nə bilirdi 11-ci əsrdə? Ha, yox. Dəqiq. Vur. Buyurun. Əcəm Əsədullayev. Belə düşünür ki, bu Konstantinopolun fəthi ilə olar 1453. 1453 yox. O 10-11-ci əsrlər arasında yaşamışdı və 999-cu ildə şeytanı simvolizə edən 666 rəqəminin belə deyək başayaq fırlanmış ilində hər şeyin baş verəcəyini gözləyirdi. Amma olmadı. Dünya hələ də durur. Və növbəti sual iki xal dəyərində. İndi bu suala cavab verərsə hər iki komanda uda bilər. Odur ki düymədə də iti olmaq lazımdır. Roma papası, 2. Silvestrin müasirləri hesab edirlər ki, dünyanın sonu onun dediyi kimi İsa Məsihin doğumundan 1000 il sonra ola bilməzdi. Həmin şəxslər dünyanın sonunun hansı ildə olacağını iddia edirlər. Vaxt. Deyir ki, 1000 il sonra ola bilməzdi. 999-dan 1000 il dala gəlsin. 1999. Xızı. Elmir suala cavab verməyə çalışacaq. Onda əgər 1999. Yox, o da cavab səhv oldu. Min geçə bir düşünür. Yox, bu İsa'dan sonra kim ola bilər? 999-cu il. İsa hələ doğumundan 999 il sonra yox. Hələ bu şey dedi, 666 teması dedi. 1666-dır. Kim cavab verəcək Vüsal? Nizami Xudadov. Biz fikirləşirik ki, bəlkə bu elə bil ondan 666-dan 1000 il sonradır. Bəlkə 1666-cı ildədir. Onun müasirləri düşünürdü ki, söhbət Roma papası 2. Silvestrdən gedir. Ki, İsa Məsihin doğumundan 1000 il sonra yox. Onun öldürülməsindən 1000 il sonra, 1033-cü ildə bu hadisə baş verə bilərdi. Daha bir sual, 3 xal dəyərində və diskvalifikasiya riski. Əliyağa Vahidə, həkimlər, zərərli vərdişlərini tərgit deyəndə, Vahid gülə-gülə, mən ona sağlam can vermərəm, deyir. O kimi? Və ya nəyi nəzərdə tuturdu? Vaxt. Mingəçevir komandası, ilk saniyə. Fərid Şahmar. Məncə, Əzraila. 4-2! Söhbət İslam inancında kim ələkdən gedirdi və çox heyif, amma hızlı komandasının bu yerdə, belə demək olarsa, dalıca Əzrail gəldi. Bas arxasında Mingəçevir qalır və onların növbəti rəqibi kim ola bilər? Norm Simen, Füzuli komandası. Bakı Slavyan Universiteti komandası, Bridge komandası, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Ağdaş, Naxçıvan buradadır, Sumqayıt buradadır, Lerik, Bakı, UNEK komandası. Gəlin, sizi yaşıl masa arxasına dəvət edirəm. Nicat Əhmədli, Yusuf Əli Sadıq, Vanar Məmmədov, Ülvi Ağamalıyev, İhad Məmmədov və komandan kapitanı Ləman Allahverdiyev öz doğma universitetlərinin şərəfini qorumaq üçün yaşıl masa arxasına keçirlər. Və onlar da 3 xala qədər döyüşə ilk bir hal dəyərində sualdan başlayırlar. NASA mütəxəssisləri hesablayıblar ki, Apophis asteroidi yerə 2029, 2036, bir də 2068-ci illərdə yaxınlaşacaq. Bəs bu zaman nəyin baş vermə ehtimalı? 1-in 1 milyonadır. Vaxt. UNEK. Bu suala Ülvi cavab verəcək.
Bəlkə onun yerə düşməsi, yəni yerə düşüb dağıda bilər yeri. 1-0. 1-0 hesabı açırsınız. 1-0 doğru cavabdır. Yerinə toxuşma ehtimalı çox kiçikdir. Ona görə ölməsi tamaşaçılar, narahat olmaya bilərsiniz. Yeri gəlmişkən o asteroid öz adını qədim Misir əsatirlərindəki yeri zülmətə qərq etmək istəyən tanrı ilan Apofisin şərəfini alıb. Lakin NASA mütəxəssisləri hesab edirlər ki, asteroidin aqibəti əsatirdəki Apofisinki kimi olacaq. Bəs onunla əsatirdə nə baş vermişdi? Vaxt. Kim cavab verəcək bu sual? Nizami Xudatov. Mənə izah edin. Bizim versiyamız belə ki, komandanın versiyası, bəlkə o özü məhv olmuşdu, yəni özü məhv olacaq. Yox. Yunek düşünür. Yerə gələndə yandı. Sualı zəhmət olmasa Ülvi üçün təkrarlayardınız da. Ülvi, Misir əsatirlərindəki yeri zülmətə qərq etmək istəyən tanrı Apofisin şərəfinə adını alan asteroidin aqibəti əsatirdəki Apofisinki kimi olacaq. Bunu NASA mütəxəssisləri deyir. O əsatirdə Apofisin, bu tanrı ilanın başına nə gəlmişdi? Bəlkə o yanmışdı. Məsələn, asteroid yerə çatana qədər yanır da. Yəni, yanır, məhv olur da. Yerə gəlib çatmır. Yox. Əsatirdə həmin tanrıya günəş tanrısı qalib gəlmişdi. Yolda yanmamışdı. Apofis günəşi udmaq istəsə də Ra ona qalib gəlmişdi. NASA mütəxəssisləri hesab edirlər ki, günəş istiliyi asteroidi əridəcək. Növbəti sual 2 xal dəyərində. Məşhur dərginin yaradıcısı Steve Forbes deyir ki, daim bu və ya digər sahələrdə onun özündən çox bilən adamların axtarışındadır. O, həmin şəxsləri tapandan sonra nə edir? Vaxt. Mingə çevir komandası ilk saniyə. Əcəmi Əsədullayev. Doğru cavab hesabda irəli çıxmaq imkanıdır. Həmin mətbu orqanı üçün material hazırda, müsahibə alırdı, başqa işlər gördü, yəni müsahibə alırdı. Yox, yox, yox. Yunek düşünür. Necə adamlar görəndən sonra? Deyir, özünün işindən dayaqşı. Onlar ən yaxşı qiymətləndirə bilərdən. Yox, siyahı sırasında. Bir-bir dava gəlir, yaxşı qiymətləndirə. 100 saniyə verir, 100 saniyə. Buyurun, Ləman. Zəhmət olmasa, 100 fər üçün sual təkrar edəcəsdə. Məşhur dərginin yaradıcısı Steve Forbes daim bu və digər sahələrdə onun özündən çox bilən adamları tapanda nə edir? Bəlkə onları, ya onlardan ibarət bir siyahı hazırlayır. Onları bir siyahıya yığır, yəni hamısını. Siyahıya yığır? Aha, bəli, yəni ən uğurlardan ibarət bir siyahı hazırlayır. Yox, onu siyahını həmin o uğurlu insanların, çox qazanan adamların siyahısını hazırlamaq üçün bu insanları işə götürür. O, özündən ağıllı adamların əhatəsində işləmək üçün. Bu arada siz diskvalifikasiya riski yaradırsınız. 3 xallıq suala da cavab verilməsə, onda hər iki komanda tribünlərə qayıdır. Titanikın qəzaya uğramasından bir müddət keçmiş Eastland adlı gəmi də batdı. Gəminin batmasına səbəb ora yerləşdirilmiş yükün həddindən çox olması idi. Bu yükün əsas hissəsi nədən ibarət idi? Baxdı. Bu suala özüm cavab verəcəm. Bəlkə Titanikin qalıqları? Xeyr. Komanda kapitanını itirir. Mingə çevir düşünür. Yox, yox. Titanikin oradakı insanları xilas etmək üçün qandallar aparırlar, gəmilər aparırlar, kiçik gəmilər. Bəlkə onları aparırlar. Onu tıxalamışdılar. O, bəlkə Titanikin cəsədləri. Cəsədləri o qədər ağır olar. Ağır olar. Diqqət, diqqət, hər zalda, hər komanda indi sizin getməyinizi necə istəyir? Deyir, biz çıxıb oynayardıq. Buyurun, səhv cavab verin və komandaları sevindir. Mən sizi təkrarlayardınız da, zəhmət olmaz. Görəyə Vüsal cavab verə biləcəksinizmi? Titaniki yadınıza salın. Onlar qəzaya uğradılar. Bir müddət sonra isə Eastland adlı gəmi yola düşdü və batdı. Niyə? Çünki gəminin batmasına səbəb var idi. Ora yerləşdirilmiş yükün həddindən çox olması onu batırdı. Bu yükün əsas hissəsi nə idi?
Onları xilas etmək üçün gəmilər, qayıqlar və s. bu tip şeylər gətirirdilər. Ona yox, görə... siz qalırsınız. 3-1! Mingəçevir komandası Dövlət İqtisad Universitetinin komandasını geri qaytarır tribünlərə. Daha bir sualım var. Daha bir sualım var və bu sual Mingəçevir komandasına qarşı oynamaq istəyən komandalarıdır. Kim ringə çıxmaq istəyir? Kim? Zərdab, Sabah, Balakən, Ada Universiteti, Bərdə, Kapital Bank, Ağcabədi, Bakı Mühəndisliyi Universiteti, Quba, Azərbaycan Tibb Universiteti. Gəlin. MDU komandasını yaşıl masaya dəvət edək. Moskva Dövlət Universitetinin komandası gəlir. Vüqar Əmirbəy, Vilal Süleymanov, Mikhail Üçubu və Sən Abuşov, Toğrul Qurbanov və komandanın kapitanı Anton Şvitsov öz yerlərini yaşıl masa arxasında alırlar. Komandanın bütün üzvləri Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialında təhsil alırlar. Bu onların bizimlə üçüncü mövsümüdür. Oynayaq, görək nə olur. Mingəçevir, Moskva, Lomonosov adına Dövlət Universitetinin Bakı filialının komandasına qarşı. Hesab 0-0, 3 xala qədər yarışırıq. Hansı Amerikan deyirdi ki, bir dəfə Harlemdə ona edilən hücumdan sonra az qala öz arzu və məqsədlərindən dönəcəkdim. Vaxt. Mingəçevir. Fərid Şahmar. Martin Luther King. 1-0. O öz həyatını Afro-Amerikan əhalinin hüquqlarına həsr edib. Lakin özü qara dərililər yaşayan rayonda hücuma məruz qalıb. Nə məsələdir? Moskva Dövlət Universiteti düymə ilə dostluq etmək istəyir. Siz baxın, diqqətli olun. Bir dəfə də düyməni vaxtından əvvəl sıxsın, mən sizin düymə sıxanınızdan ya dördçi nişanı alacam, dördçi nişanı isə yoxdur deyə masadan qaldıracam. Bir dəfə İmperator Kaligulanın ordusu sahilə yaxınlaşdı və nizələrini suya atdı. İmperator bundan az öncə kimə müharibə elan etmişdi? Vaxt. Yaşıl masada işıq yanıb. Həsən Abışov da operacaq. Səhv eləmirəmsə, Poseidona. Səhv cavabdır, səhv cavabdır. Komanda sizi ilk saniyədə itirir, Mingəçevir qalan vaxtı düşünür. Neptundur, Neptun olur. Ondan başqa. Yox, bəlkə balıqla zada, suyun içində yaşayan başqa nəsə olur. Bəlkə azladadır, nə bilim, suyun içində yaşayan başqa nəsə olur. Bizim fikrimizdə Neptuna. Bəli, Kaligula Neptun deyərdi, Poseidon deməzdi. Çox heyif ki, rəqib komandanın kapitanı bu iki versiya arasında səhv cavabı bilənə doğru cavab vermə imkanını verdi. Anton, Toğrul bilirdi, mən düz başa düşürəm. Əslində, yox, bilmirdi. Başqa versiyası var. Bilmirdi? Yox. Yox? Versiyamız yox. Növbəti sual bir xal dəyərində. Toğrul, bəlkə bunu bilirsiniz. İvan Şişkin nəyi aşbaza edilən səssiz təşəkkür adlandırır? Baxd. Mingəçevir komandası? Fərid Şahmar. Doğru cavab qələbədir. Bəlkə bu bəxşişdir. Xeyr, bu dəfə sizi itiririk. 19 saniyə Moskva Dövlət Universitetinə. Komplement. Ne dedi de çay bu? Bakın yine zakaz veren. Yine zakaz veren. Anton kim cavab verəcək? Zəhmət olmasa sualı Vüqar üçün təkrarlayaq. Vüqar, İvan Şişkin nəyi aşbaza edilən səssiz təşəkkür adlandırır? Yeni bir zakaz. Yox. Boş qab. Yemək sizin xoşunuza gəlib ki, onu axıracan yemisiniz. Çünki yeni sifariş vermək üçün bu boş qabı heç olmasa boşaltmaq lazım. Növbəti sual iki xal dəyərində. Vaqif Səmədoğlu neçə vaxtı torpağın yatmadığını, yorğan istədiyini deyərkən nəyin baş verməsini istəyir? Vaxt. Diqqət. Yenə də Vüqar cavab verəcək. Qar yağmaq. 2-2. Hesab bərabərləşdi. Tamamilə doğrudur. Növbəti sual bir xal dəyərində. Mən bu arada masa arxasında olmayan oyunçulardan diqqətli olmağı, hətta deyərdim başını aşağı salmağı və başı aşağı oynamağı tövsiyə edirəm. Mingəçevir. Moskva Dövlət Universitetinə qarşı növbəti sual bir xal dəyərində. Maraqlıdır ki, bu həm yerlimiz Leningrad Xarici Dillər İnstitutunda və Azərbaycan Pedagoji İnstitutunda təhsil alarkən təşkil edilən tamaşalarda
Almanları canlandırırdı. Söhbət kimdən gedir? Vaxt. Mingə çevir, ilk saniyə. Nizami Xudatov. Bəlkə bu Nodar Şaşıqoğludur. O deyil. Komanda sizi itirir. Moskva Dövlət Üniversitesi düşünün. Yes, Nemcev, Almanya. Yes, нет, это кто-то в Германии жил. Кто-то какой-то наш актер. Он же учился в Ленинграде. Немец. Да, да, актер, да. Может, в фильме каком-то он этих... Немцев актер, да. Buyurun. Zəhmət olmasa Toğrul üçün təkrar edirəm. Toğrul, hansı həmyerlimiz Leninqrad Xarici Dilləri İnstitutunda və Azərbaycan Pedagoji İnstitutunda təhsil alarkən tamaşalarda, yəni o təhsil alala həm də bədii bir dərnəyə üzv idi, orada almanları canlandırırdı? Bəlkə bu bizim Cəbiş müəllim rolunu oynayan aktyorumuzdur məşhur. Adı yadımdan çıxdı. Bu sual adı yadınızda olan şəxs haqqında olardı. Mehdi Hüseynzadənin adı yadınızdadır axı. Bəlkə də məhz bu təcrübəsi ondan sonradan almanların arasında rahatlıqla hərəkət etməyə imkan vermişdi. Mənim daha bir sualım var. O isə iki xal dəyərindədir. Qələbə komandalardan birini masa arxasında saxlayacaq. Bir sorğunun nəticələrinə görə dondurma yiyən hər 5 insandan biri onu bölüşür. Dondurmanın qalanı necə olur? Vaxt. Buyurun. Əcəmi. Əriyir. Necə? Əriyir, dondurma yarısı əriyir. Yox. Qalan 19 saniyə Moskva Dövlət Universiteti üçün. Yerə düşür. Zibilə atır bəlkə. Özü yiyir. Özü yiyir, yerə düşür. Yerə düşür. Təkrarlar yıl olsun. Sizin necə? Buyurun. Hilal cavab verəcək. Zəhmət olmasa sualı mənim üçün təkrarlayarsınız. Bir sorğuya görə dondurma yiyən hər 5 insandan biri onu bölüşür. Və dondurmanın o qalanı necə olur? Yəqin yerə düşür. Yox. Bəlkə də yerə salır, amma bilə-bilə ki, öz ev heyvanı ilə bölüşsün. Bəli. Bəli, dünyada dondurma yiyən insanların 20% onu müştərək ev heyvanları ilə bərabər yiyirlər. İndi isə ya qələbə, ya diskvalifikasiya. Üç xallıq sual. Qədim Yunanlar hesab edirdilər ki, vaxt uçmur. Sadəcə tez üzür. Bəs həyatdan geri qalmamaq üçün Yunan məsəli nəyi məsləhət görür? Vaxt. Moskva Dövlət Üniversiteti kim cavab verəcək? Özüm cavab verəcəm. Bəlkə üzmək öyrənməyi. 5-2! Siz masa arxasında qalırsınız. Moskva Dövlət Üniversitetinin Bakı filialının komandası bu məntiqi düz tutdu. İndi başa düşdüyünüz kimi onların növbəti rəqibi gəlməlidir. Hansı komanda? Bakı Slavyan Üniversiteti oynamışsınız. Bakı Dövlət Üniversiteti oynamışsınız. Sumqayıt oynayıb. Naxçıvan, Lerik, Bakı. Bakı Mühəndisliyi Üniversiteti oynamayıb. Qırmızı masa arxasına gəlir. Nail Qasımzadə, Namik Quluzadə, Şahmurad Məmmədov, Raib İsmailov, Rüstəm Eyniyev, Rəqəmandan kapitanı Bəhruz Aydınlı öz yerlərini qırmızı masa arxasında alırlar. Hey, oyun başlayır. Hesab 0-0, bir xal oynanılır. Çində indiyədək atəş açmaqla edam cəzası mövcuddur. Bəs məhkumun ailəsinə edamdan bir az sonra 9 yuan məbləğində hesab nəyə görə təqdim olunur? Vaxt. Moskva Dövlət Üniversiteti ilk saniyə. Mikayıl cavab verəcək. Bəlkə güllənin pulunu istəyirlər. Onun atdığı güllənin. Ona atılan güllənin pulunu? Bəli. Ailədən istəyirlər? Bəli. Çox kədərli hekayədir, amma belədir. 1-0. 1-0. Növbəti sual. Yenə bir xal dəyərində. Bu da sizə fail start. Masadan qalxırsınız. Cavab haqqı isə ancaq Bakı Mühəndisliyi Universitetində. Artıq bilirsiniz, Çində atəş açmaqla edam olunan şəxsin ailəsinə 9 yuan məbləğində hesab təqdim edilir. Həmin o güllə pulu məhkumun heç bir yaxını olmadığıda bu 9 yuan necə ödənilir? Vaxt. Yox, işlədirlər onu, 9 yana çıxardana sonra öldürürlər. İşlədirlər onu, 9 yana çıxardana sonra öldürürlər. Məhkumun şeyi qəbrini atırlar. Dinayla sınıqdır, qəbrini atırlar da, məzarını istirahat olur. Başqa versiyə, sən baxdın. Bəruz, işlədirlər məncə, 9 yana... Yoxdur, bunlar verir üstün olur.
Namiq üçün təkrarlayardınız zəhmət olmasa? Namiq, bax, sizdən uzaq, Çindəsiz, cibinizdə Çin pasportu. Sizi, əfsuslar olsun, amma necəsə olub ki, ölüm cəzasına məhkum ediblər. Qohumum var, yox. Tanış bir, heç kəsim yoxdur. Sizə isə atılan güllənin pulunu kimdənsə almaq lazımdır. Bu necə olur? Onu qəbrin üstünə atırlar. Yəni, məzara. Yox. O pulu sizi işlədib qazandıracaqdılar. Sonra 9 yuan olandan sonra gülləni sizdən uzaq sizə atacaqdılar. Dostlar, İctimai Radionun aparıcısı olan Pərvanə Qasımovanın müxtəlif musiqilərin yaranma tarixini araşdırdığı rubrikasında deyilir ki, 1961-ci ildə Rəşid Beybutov Tehranda qastrol səfərində olanda bəstəkar Əli Səliminin qonağı olur. Bəstəkar müğənniyə oxuması üçün iki mahnı verir. Bunlardan biri həmin o məşhur sizə salam gətirmişə mahnısıdır. Digəri hansı idi? Vaxt. Bakı Mühəndisliyi Universiteti. Nail. Bəlkə ayrılıq mahnısı. Ayrılıq. 2-1! Hər iki mahnı Cənubi Azərbaycanla bağlı yazılıb. 2-1 hesabı ilə isə Bakı Mühəndisliyi Universiteti hesabda irəli çıxır. Mənim daha bir sualım var. Bu, Moskva Dövlət Universiteti üçün hesabı bərabərləşdirmək imkanıdır. Bir Yapon cütlüyü Laplandiyaya çox dumanlı dövrdə gəlir və öz arzularını heç cür həyata keçirə bilmirlər. Onlar nəyə görə bir neçə gün gözlədikdən sonra nəhayət kirayəyə təyyarə götürürlər. Vaxt. Şamran. Doğru cavab qələbə deməkdir. Bəlkə onların arzusu qütb parılsın görməkdir, yəni ona görə yəni sonra. 3-1, nə demək olar? Bakı Mühəndisliyi Universiteti masa arxasında qalır. 3-1 hesabı ilə onlar masa arxasında qaldılar. Bizim bir time-out-a ehtiyacımız var. Musiqili time-out-da bugün qonağımız, əziz dostumuz Nərmin Kərimbəyovadır. Yaşananları geride koyup bu tekliği nece yaşattın?
yaşananları geride koyup bu tekliği nece yaşarım? Tekime mi ahı bu inadı? Düşü güreğine senin adı. Yaşananları dostlar, bu ictimai televiziyaya baxdığınız sizə preyringdir. Bəqişimizin baş sponsoru Nardır. Yeni mənzilə, bağa və ya ofisə köçürsünüzsə, ənənəvi internetə qoşulmaq əvəzi, çünki uzun çəkəcək. Məsləhətim Nar Wi-Fi routerıdır. O köməyinizə gələcək. Nar 4G LTE şəbəkəsi olan hər yerdə sürətli internetdən tam şəkildə istifadə etmək imkanı var. Quraşdırmaq çox asan. Sadəcə Nar Wi-Fi enerji mənbəyinə qoşursunuz və aktivləşdirmə cəmi bir neçə dəqiqə çəkəcək. Bağa köçəndə bir də bağda ayrı internet, evdə ayrı internet, bir routerdir, hara getdir özünlə aparırsan. Ətraflı məlumatı isə 777 nömrəli əlaqə mərkəzindən ala bilərsiniz. Nar, çünki daha çoxuna layiqsiz. Verilişimizin maliyyə sponsoru Kapital Bankın isə bir bank mobil tətbiqi həyata asanlaşdırır. Onun vasitəsilə hesablarınızı, ödəniş kartları, kredit və depozitlərinizi banka getmədən idarə edə bilərsiniz. Özdə tətbiqə istənilən bankın kartını əlavə etmək, bundan başqa əməliyyatlar həyata keçirmək, telefon kitabçanızda olan tətbiqi yükləyən digər istifadəçilərə hətta pul göndərə bilərsiniz. Ya da onlardan pul qəbul etmək olar. Ətraflı məlumat 196 nömrəsində və ya Kapital Banka saytında. Bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olan Nardan Rita Ömərova və Kapital Bankın mətbuat katibi Pərviz Sədrəddinovdur. Hal-hazırda Qırmızı Masa arxasında Bakı Mühəndisliyi Universitetinin komandası əyləşib və onlar növbəti rəqibi Favoritlər Ligasından seçməlidirlər. Sizcə hansı komanda oradan aşağı gəlməlidir? Milli Aviasiya Akademiyası, Şəki, yoxsa Gəncənin yeri xoşunuza gəlir? Biz universitetlər yarışında onlara bir dəfə uzmuşuq ötən mövsümlərdə. İndi görək bacaracağıq, yəni Milli Aviasiya Akademiyası. Gəlin, yaşıl masa arxasına. Əleydər Zeynalzadə, Elşən Almaslı, Şahin Nağdəli, Vasif Mahmudov, Mahmud Hüseyin və komandan kaptanı Lalə Əliyeva gəlirlər. Çox göynən gedirdiniz. Görək, burada nə deyəcəksiniz? Bakı Mühəndisliyi Universiteti sizi sınağa çağırır. Əgər hər şey düz getsə, onda Bakı Mühəndisliyi Universiteti bu yerdə qalacaq və Milli Aviasiya Akademiyası öz yerini qoruya biləcək. Yox, əgər Mühəndisliyi Universitetinin komandasında hər şey düz gedərsə, hər şey alınsa, onların planı həyata keçəcək və Milli Aviasiya Akademiyası öz yerini itirəcək. Bu yolda hər iki komanda kömək ola biləcək NAR 4-ci nişanı var. Yəni sizə bir dəfə fail start edib düyməsıxanı itirməmək şansı verir. Diqqət, vaxt. Və Bakı Mühəndisliyi Universiteti NAR'ın 4-ci interneti qədər sürətli olur. Deməli, 4-ci nişanı da onlarındır. İki final döyüşü. Hər iki final döyüşündə qalib gələn komanda Favoritlər Ligasına yüksəlir. İlk döyüş 5 xala qədər 0-0 hesabından başlayırıq. Bir xal oynanılır. Amerikan senaristi Carla Lane qeyd edirdi ki, siz kimisə daha sevmirsinizsə, ağlamırsınız. Və siz nə zaman ağlayırsınız? Vaxt. Fikirləşək, kimisə sevmirsinizsə, ağlamırsınız. Çox sevməndə yox, evlənəndə yox, o çox bəsit. Buyurun. Özümü səsləndirəcəm, həmin adam sizi sevməyəndə ağlamağa başlayırsınız. 1-0. Tamamilə doğru. Daha bir 0, daha bir 0 Milli Aviasiya Akademiyasının hesabında yazılıb. Növbəti sual bir xal dəyərində. Lalə, Ronald Wayne Apple şirkətinin yaradıcılarından biri olsa da, çox tezliklə idarə heyətindən çıxır. Onun haqqında olan məqalədə nəyin təsviri zamanı 800 ABŞ dolları və 35 milyard ABŞ dolları birgə xatırlanır. Baxdım. Buyurun. Şamurad.
Deməli o təzə yarananda öz səhmlərini 800 dollara satır, hansı ki həmin səhmlərin indiki dəyəri 35 milyard dollara bərabərdir. 2-0, süpələm düz izah etdiniz. Daha bir sualım var, yenə bir xal dəyərində. Danışılır ki, bunun yaranma səbəbi kimi İsveçrənin dağlıq ərazilərində yaşayan kəsib əhalinin yeməkdən sonra qalan pendir qalıqları, çörək qırıntıları və başqa məhsulları tullamaq istəməməsi olub. Vaxt. Rahib. Pizza. Yox, yanılırsınız. İlk saniyədə yanılırsınız deyə masadan qalxırsınız. 19 saniyə Milli Aviasiya Akademiyası. Cheesecake ola bilməz. İsveçrəyə aid bir şey olmalıdır. Şokolad ola bilməz. Pendirin nə? Pendir çörək qırıntısıdır. İki əsas şeydir. O ola bilməz. Vur təkrarlasın mənim üçün. Fatih. Buyurun. Zəhmət olmasa sualı Vasif üçün təkrar eləyərsiniz. Vasifin versiyası ilk saniyədən hazır idi. Gəlin yoxlayaq, o da o deyil. Nəyin yaranma səbəbi kimi İsveçrənin dağlıq ərazilərində yaşayan kəsib əhalinin yeməkdən sonra qalan pendir qalıqları, çörək qırıntıları və başqa məhsulları tullamaq istəməməsi olub? Fatih, bizim fikrimizcə bu fondyudur. Fondyu? Bəli, fondyu. Fondyu yoxsa fondyu? İsveçlilərdən soruşaq. Onlar yaxşı bilər bizdən. Sual sizə verilmişdi. Fondyu. Çörəyi ərinmiş pendirə batırmaqla yiyilən məşhur İsveç qətəmi. 2-1. Vasil, maraqlıdır ki, siz fondyu yemisiniz yoxsa yox bugünə kimi? Hələ ki nəsib olmayıb, inşallah bir gün İsveçlərdə yiyərik. Çünki Bakıdakı bəzi kafelərdə verirlər, orada düzdür pendirə yox, şokolada meyvələri batırmaq var. Şokoladlı fondyu. Şokoladlı fondyu yoxsa fondyu? Fondyu. 2-1 hesabı. İnşallah İsveçrədə sizlə yiyərik. Görək də, Allah ağzınızdan işitsin. Növbəti sual bir xal dəyərində. Şair Thomas Eliot nəyi qanın mürəkkəbə çevrilməsi adlandırmışdı? Vaxt. Buyurun, Bəhruz. Nekrolog. Yox. Milli Aviasiya Akademiyası düşünür. Bas. Komandada dəqiq versiya yoxdur. Mən öz versiyamı səsləndirəcəm. Bəlkə qanunlar. Şair Thomas Eliot qanı mürəkkəbə düşünür ki, şeirdə, poeziyada çevrilir. Növbəti sual. İki xal dəyərində. Yəni, bu o deməkdir ki, Bakı Mühəndisliyi Üniversiteti bu suala cavab versə, hesab arasında fərqi elə böyüdürlər ki, siz onlara çata bilməyəcəksiniz. Polyak məsəlinə görə vaxt öldürməyin bir çox yolu var. Amma bunlardan heç biri bunu bacarmır. Nəyi? Vaxt. Dayan, vaxtı dinləməyi yoxsa vaxtı öldürməyi? Vaxtı öldürməyi ola bilər. Onlardan heç biri. Vaxt saxlamaq, vaxt öldürmək. Başqa daha yaxşı bir şey. Milli Aviasiya Akademiyası. Elşən özü versiyasını desin. Eşidə Elşənim. Bəlkə vaxtı öldürməyi bacarmır. Yox. Sualı başa düşmədiniz. 10 saniyə, qalan 10 saniyə mühəndislərindir. Sən saniyə bu. Vaxtı öldürməyin iki bir neçə fərqi yolu var da, amma bunlarda heç biri vaxtı diriltməyə bacarır. Vaxtı geri qaytarır. Bəhruz, eşidirəm sizi. Zəhmət olsun, təkrarlayın da Şahmurad üçün. Polyak məsəlinə görə vaxt öldürməyin bir çox yolu var. Amma bunlardan heç biri bunu bacarmır. Bəlkə vaxtı geri qaytarmır, yəni bu variantların heç biri vaxtı geri qaytarmır. Düzdür. 4-1. 4-1. Mən deyən oldu. Hesab arasında fərq böyüdü. İndi Milli Aviasiya Akademiyası ən azı 3 suala cavab verməli. Ya da 3 xal qazanmalıdır ki, hesabı bərabərləşdirə bilsin. Növbəti sual bir xal dəyərində. Bilmən, baxmısınız yoxsa yox, birinci oyunçu hazırlaşsın filmi. O filmdə virtual dünyada sizə köməkliyi edəcək bir çox artifaktlar satışdadır. Zamanda səyahət etməyə icazə verən və hər şeyi geriyə qaytarmağa imkan yaradan kub hansı rejissorun soyadını daşıyır? Vaxt. Milli Aviasiya Akademiyası. Əli Heydər Cafer. Kubrick də. Kubrick? Kubrick. Stanley Kubrick. Stanley Kubrick. Yox. İlk saniyədə yanılırsınız və masadan qalxırsınız. Mühəndislər düşünür. Başqa nə olardı bəlkə? Yox, köhnələrdən. Köhnələrdən. Başqa zaman kimsə var?
Bu isə doğru cavabdır. 5-1. Bakı Mühəndisliyi Universiteti PSN Favoritlər Liqasına bir addım yaxınlaşdı. Daha bir qələbə onları Favoritlər Liqasına qaldıra biləcək. Milli Aviasiya Akademiyasının bu cür yaxşı yeri isə əlindən çıxır. Dostlar, siz də oturmuşsunuz rahat-rahat, amma oynamırsınız. Bizimlə oynamaq üçün NAR-ın Facebook səhifəsinə daxil olmaq lazımdır. Orada hər həftə bazar günü bir sual verilir və sualın doğru cavab verənlər hədiyyəni öz arasında necə bölüşdürürlər. Necə girib oxuya bilərsiniz? Biz isə növbəti sualla ikinci döyüşə start veririk. Hesab 0-0 bir xal oynanılır. Fatihlərin Divanı filmində Fuad Poladovun canlandırdığı obraz Axsıyır. Aktyor filmdə kimi canlandırmışdı? Vaxt. Milli Aviasiya Akademiyası falstart edir və düymə sıxanı itirir. Qalan vaxt mühəndislərindir. Eşidirəm. Əmir Teymur. Bu doğru cavab. 1-0. Bakı Mühəndisliyi Universitetinin komandası hesabda yenə irəli çıxır. Bu dəfə qələbə çalsalar, Milli Aviasiya Akademiyası öz yerini itirəcək. Bir xallıq növbəti sual. Hansı musiqiçimiz haqqında bir sənədli film Qocalmayan Stil adlanır? Vaxt. Milli Aviasiya Akademiyası? Şahin cavab verəcək. Eşidək, Şahin ilk saniyədir. Doğru cavab verməlisiniz. Cavan Zeynallı. Doğru cavab verirsiniz 1-1. Daha bir sual, yenə bir xal dəyərində. Amma dəqiqliklə deyin bu sualın cavabını. Hansı hadisədən sonra İrlandiyada saqqızdan istifadə 30% artıb? Düzdür, bizdə bu barədə statistik məlumatlar hələ ki paylaşılmayıb. Vaxt. Bakı Mühəndisliyi Universiteti. Namik. Alex Ferguson'un baş rəhbərliyə gətirdikdən, baş məşqçi olduqdan sonra Alex Ferguson. Xeyr. Tamamilə səhv cavabdır. İlk saniyədə verildiyindən sizi itiririk. 19 saniyə aviatorların. Deyir nədən sonra? Hansı hadisə? Kartvajda hadisə. İrlandiya. Daşa fikirləşək, işə yer. Bəlkə prezidentin ayağını... Yox, 30% artıb. Təkrarlasın. Buyurun. Zəhmət olmasa Elşən üçün sual təkrar edin. Elşən, hansı hadisədən sonra İrlandiyada saqqızdan istifadə 30% artıb? Səfərin məhəmsə, orada kartofaclıq olmuşdu o hadisədən sonra. Yox, bu yaxınlarda olur. Bu yaxınlarda. Bu, ictimai yerlərdə siqaret çəkməyi qadağan edəndən sonra, ondan sonra siqaret... Də aludə olan insanlar saqqız çeynəyərək öz siqaret çəkmə həvəsini öldürürlər. Mən belə başa düşürəm ki, siz hələ siqareti atmamısınız. Amma mən sizə bunu şiddətlə tövsiyə edirəm. Növbəti sual 2 xal dəyərində. 1911-ci ildə nə qədər qəribə olsa da Mississippi ştatında doğulan dramaturg Thomas William Lineri biz hansı adla tanıyırıq? Vaxt. Bakı Mühəndisliyi Universiteti. Jack London. Yox, o deyil. O deyil, Milli Aviasiya Akademiyası düşünür. Siz nə deyirsiniz, Lale? Elşan. Bəlkə William Faulkner? Yox, Tennessee Williams. Ləqəbi Tennessee olsa da, özü başqa ştatda dünyaya gəlib, Mississippi ştatında. Thomas William Liner bu ləqəbi götürüb. Növbəti sual 3 xal dəyərində və maraqlıdır ki, kim Bakı Mühəndisliyi Universitetini dəstəkləyir? Bu, sizin yerinizi tutmaq istəyən komanda azarkeşlərdir. Bəs sizin azarkeşlər hanı? Yeri gəlmişkən, hər iki komandanın diskvalifikasiya riski var və deyəsən, gələn həftəyə bir yeri boşala bilər Favoritlər Liqasında. Hansı yazıçımızın cərrahlıq hekayəsi
Anton Pavlovich Çexovun Xirurgiya əsərindən iqtibas hesab edilir. Vaxt. Milli Aviasiya Akademiyası. Kim cavab verəcək? Lalə? Vasif, özür. Eşirəm siz Vasif. İlk saniyədir. İnanıram ki, düz olaram. Bəlkə bu Cəfər Cabbarlıdır. Yanıldız. Komanda sizi itirdi. Bakı Mühəndisliyi Universiteti düşünür. Ha, həkim ama siyasetçi yazısı. Ha, yazısı. Yazısı yazısı değil, şairdir. Abbas Şehir. Ha. Nerman olur da. Nerman olur. Başka bir şey değil mi? Skol olur. Ha, Vesya değil. Başka bir şey değil. Vesya. Həkimliyi, nəmi cərrah, cərrah. Mən bilirim ki, yazısınız. Sonra tekrarlatı rahibə verin. Uzağa Abbas Nə deyirsiniz? Fatih Zəhmət olması rahib üçün təkrarlayardınız. Rahib, hansı yazıçımızın cərrahlıq hekayəsi Çexovun xirurgiya əsərindən iqtibas hesab edilir? Olsun, Abbas Səhət. Bu isə doğru cavabdır. 4-1! Bakı Mühəndisliyi Universiteti. Abbas Səhət daxı Anton Çexov kimi özündə həm həkimli, həm yazıçılıq istedadını birləşdirmişdi. 4-1 hesabı ilə rahib komandasını hesabda irəli çıxardı. Bakı Mühəndisliyi Universiteti Favoritlər Liqasının bir addımlığında bircə suala doğru cavab vermədilər. Lalə, 2018-ci ildə Nabisco şirkəti xüsusi patifon istehsal etdi. Diametri 9 mm olan vallar şirkətin 30 saniyəlik himnini, yeni il mahnıları və caz kompozisiyalarını dinləmək üçündür. Nabisco şirkətinin istehsal etdiyi ən məşhur məhsul hansıdır? Vaxt. Yox, dinləmək üçün çox xəzər şeylər. Mahnıya qulaq asmaq üçün bəcə. Ən məşhur. Ən yaxşı istehsal edə biləcək məhsul olar da, yəni şey yox. Disko oxumaq üçün nə? Nə? Disko oxumaq üçün. Yox, daha bildiyimiz bir şey, popüler bir şey var. Siri de var. Sonra nə olabilir? Vaxt çıxdı və heç kəs düyməni sıxmadı. Baxın da, 9 mm, bax bu boyda vallardır. Nə rəngdə? Qara rəngdə. Bir də bu rəngdə İki dənə içərisində, arasında da ağ Oreo. Oreo peçeniyələri haqqında sual idi. Dostlar, növbəti sual iki xal dəyərində. Nəriman Həsənzadə, onun tamah şeiri. Tamah şeirində hansı kişi və qadından danışılır? Hansılar xatırlanır? Vaxt. Bakı Mühəndisliyi Universiteti. Adəm və Həvva. Və bu qələbədir. 6-1! Bakı Mühəndisliyi Universiteti Favoritlər Liqasını yenilədi. İndi Gəncə Şəki komandası ilə bərabər orada həm də Bakı Mühəndisliyi Universitetinə yer var. Milli Aviasiya Akademiyası əfsuslar amma Favoritlər Liqasındakı yerini itirir. Müstəqil hakimlərimizə böyük təşəkkürüm var. Çox sağ olun İda. Çox sağ olun Pərviz. Bu çox maraqlı və gərgin oyun idi. Çox sağ olun ki, dəstək oldunuz. Biz isə Çox yox, bir həftədən sonra yenidən İctimai Televiziyada görüşəcəyik. Aa.